Az qanunlar 15 saylı kataloq dövründəyik. 15 oktyabr, 5 noyabr tarixinə qədər fəaliyyət olacaq kataloqumuz dövründə yenə də innovasiyalarla zəngin olan şirkətimiz daha bir möhtəşəm ləliyi bizlər üçün təqdim edir. Baxın, oksigen və kolagen tərkibli belə bir gözəl üz baxım dəsti. Kolagen insan üçün nə lazımdır? Kolagen dənsliyin, cilalı deməkdir və ə, baxın 20 yaşdan yuxarı başlayaraq hər il 1 faiz üzlərimizdə kollagenlərimiz məhv olmağa başlayır. 40 yaşa çatdıqda isə artıq üzümüzün dərnimizdə, bədənimizdəki ümumiyyətlə kollagenlərimiz demək olar ki yarı qədər azalmış olur. Və biz bunu ə, bərpa etmək üçün lazımdır ki, biz elə 20 yaşından başlayaq özümüzə baxım etməyə. Bunun üçün baxın, şirkət ə, baxın belə bir gözəl tərkibli, kollagen tərkibli. Hansı ki, dərinin ə, üst qatından dərnliklərinə yeriyərək yeni kollagenlərimizi fəaliyyətə gətirəcək. Bax, belə bir möhtəşəm tərkibli bir kremlər dəsti, üz baxım dəsti bizim üçün təqdim edir və kollagen yeniləyir, üz dərisini hamarlaşdırır ə yeni yaranan qırıqların qarşısını alır. Onları demək olar ki, hamarlaşdırır, üz dərsinin rənginin tonunu bərabərləşdirir. Həmçinin üz dərimizdə bälkəmələr yaranır ki, çünki biz kökəli parıqlayan zaman, həmçinin kollagenlərimiz ki, məhbolan zaman üzümüzdə ki, üzümüzdəki dərsin düşülürlər, yaranır və qırıqlar yaranır. Yəni bunun qarşısını almaq üçün lazımdır ki, kollagenləri bərpa eləmək. O odur ki, baxın bu bu möhtəşəm dəstə hər kəs müraciət etəsin. Yəni baxın deməli məhsullar adına baltı tonik. Sonra gecə kremi, gündüz kremi, bir də ki sinə və dekolte üçün sıvırtka zərdaq. Baxın, bu bunlar necə istifadə olunur? Üz dərsi təbii ki toniklə pambıq vasitəsilə silinir. Deməli, baxın bu zərdaq və Zervovla bir yerdə həm gecə kremini istifadə edə bilər, həmçinin gündüz kremini istifadə edə bilərlər. Onlar bu da nə üçündir ki, yəni bu kremin ə, deməli keyfiyyətini daha da üstünləşdirmək, üstünə üstün etmək üçün, keyfiyyətini daha da artırmaq üçün. Baxın, bu ə, bunları dəst şəklində istifadə edə bilərsiniz. Yaxşı olar ki, kompleks şəkildə istifadə edib daha yaxşı nəticələr əldə edəyəsiniz. Və dediyim kimi ə, məhsullar təmizlənmiş, heç bir makiyaj vasitəsi olmayan üzə tonikli sildikdən sonra istifadə etmək olar. Üz həmçinin dekolte hissəsində istifadə edərək möhtəşəm nəticələr əldə edə bilərsiniz. Odur ki, dayanmayın, yeniliklərdən və bu möhtəşəm tərkibdən siz də istifadə edin.